Bəzi kütləvi informasiya vasitələrində Daşkəsən rayon sakininin Ermənistan Respublikası ilə sərhəd olan kənddə minaya düşməsi barədə məlumatlar yayılıb. Baş prokurorluğun mətbuat xidmətindən verilən məlumata görə 29 avqust 2021-ci il tarixində Tağıyev Şükür Əşrəfoğlunun kənd təsərrüfatı fəaliyyəti ilə məşğul olarkən Təkkayı adlanan ərazisində minaya düşərək müxtəlif dərəcəli bədən xəsarətləri alması barədə Daşkəsən rayon prokurorluğuna məlumat daxil olub. Hazırda faktla bağlı araşdırma aparılır.